Əsas uşağın dərdi. Hoş gördük, hörmətli izləyicilər. Biz hazırda İsmaillı rayonunun Ruşan kəndindəyik. Burada çox imkansız bir ailəni lentə almağa gəlmişik. Ailənin himayəsində xəstə bir uşaq var. Anadan gəlmə deyirlər, gözləri görmür. Və artıq uşağın 17 yaşa çatdığı bildirilir və ailə çox çətin bir vəziyyətdə yaşayır. Yaşadığı mənzili, belə deyək, əgər buna mənzil demək olarsa göstəririk sizə. Və indi kənd sakinləri, yəni bu ailənin üzvləri və qonşular da öz fikirlərini bildirəcək. Biz hazırda işıqlandıraq. Hemen ailənin yaşadığı mənzil bax budur. Çox dağınıq bir vəziyyətdə. İkinci mərtəbə ümumiyyətlə yaramır. Yaşa. Burada yaşayırsınız? Burada. Həmin yaşayış hazırda ailənin yaşadığı yerə giririk. Torpağıdır, döşəmə. Ailə bax burada yaşayır. Birinci əsr neft-qaz ölkəsinin vətəndaşı İsmail rayonunun Quşan kəndi. Peç də sönüb, peç yanmır. İndi evin köl tərəfdən də çəkək. Qonşular da gəlir, fikirlərini bildirəcəklər. Köldən də çəkək. Sözü gedən, yəni uşaq hanım bu uşaqdır. Evin vəziyyətinə baxın. İkinci mərtəbə ümumiyyətlə yaşamağa yararsız bir vəziyyətdədir. Burada yaşamaq olmaz. Evin vəziyyəti buyurun. Qəzalı. Evin arxa tərəfini göstərək. Burada artıq quşlar yuva salıb göyərsinlər. Burada çox bir yaramayan vəziyyət. Həmin uşaqdan söhbət gedir. İncitməyin onu, siz təqdim edin özünüzü, adınız, familiyanız. Fazilə baba Fazilə. Ünvanınızı deyin. İsmaillı rayonu Ruşan kəndi. Övladınızdır da sizin. Bəli. Adı nədir? Ünvəl. Familiyasını deyin. Mənim adım. Övladınızın şikayəti nədəndir? Xəstəliyinə ilə bağlıdır. Gözləri görmür. Nə vaxtdan belədir bu xəstəlik onda? Anadan olanda. Hansısa səhiyyə ocaqlarına müraciət etmisiniz? Bəli. Nə vaxt müraciət etmisiniz? 2 yaşında. Nə dedilər? Bəs müalicəsi mümkün olmadı? Yox, dedilər anadan gəlmə mirbarısıydı. Hazırda neçə yaş var uşağın? 17 yaşında. Siz bu mənzildə yaşayırsınız? Bəli. Özünüz bu kəndin sakinsiniz də? Bəli. Qeydiyyatda da buradasınız? Bəli. Həyat yoldaşınız var? Var. Neçə illərdir yaşayırsınız burada? 10 il olar. Bəs niyə ailə vəziyyət həddədir? Bax, eviniz bu vəziyyətdədir. Özünüzün evidir yoxsa başqa? Yox, qaynanamın evidir.
Mənzilinizin yaxşılaşdırması üçün harasa müraciət etmişsiniz, hər səbəbsiz. Müraciət etməmişsiniz. Biz sizə bir yol göstərən, sizə bir nəsə təklif verən, kənd rəhbərliyindən mi? Olmayıb heç kəs. Kəndin icra nümayəndəsi, bələdiyyə sədri sizlə maraqlanır? Yox. Maraqlanmayıb heç kəs. Bir dəfə gəlib, çəkib evin şəklini, sonra... Kim gəlib çəkib? Eyşad müəllim. İcra nümayəndəsidir, Eyşad müəllim. Heç bir köməkli göstərilmir. Sizin bu vəziyyətdə yaşamanızı, belə çətin həyat şəraitinizi heç bir yerə məruz eləməyib. Yox, yox. Yoldaşınız nə işlə məşğuldur? Heç bir. İşsizdir? Bir övladınız var da cəmi? Yox, bir şey. O bir övladınız sağlamdır? Övladım anam saxlayır, Əlbaranı. Sağlam uşaqdır, oxuyur, məktəbdə oxuyur. Oğlandı kız. Oğlan. Allah saxlasın. Gəlin qonşuları dinləyə, aydındır. Qonşuları dinləyək də siz təqdim edin özünüz zəhmət olmasa. Nəsim ola yazıyor. İsmail rayonu Sönkənd sakin. Ucadan danışın biraz, xahiş edirəm. Bəli. Nəyinə bağlıdır? Bab, siz nə deyə bilərsiniz bab, bu ailə haqqında? Bu ailə haqqında onu deyə bilərəm ki, bunlar çox imkansız bir ailədir. Bu uşaq anadan gəlmə belə xəstədir. Bunların müraciət edirik bir yerə deməyə imkanları yoxdur. Xahiş edirik. Köməkli eləsinlər bu uşağa, bunun sağalmasına. Bunu görməyə deyir imkan var. Əgər bunu müalicə olunsa görə bilər. Xahiş edirik. Sağ olsun, prezidentimiz hamıya əl yetirir, köməkli eləyir, kəndimizə şərait yaradır. Xahiş eləyirik dövlət adamlarını, köməkli eləsinlər, bunlar da bir yana çıxsın. Bu uşaq müalicə olsun, bu uşağın yaşamağa bir yer olsun, bunların odunları yox, ocaqları yox. Atası işləyə bilmir, iş, fiziki qüvvəsi yoxdur, iş qüvvəsi yoxdur, işləyə bilmir. Bax, gəlin də bu vəziyyətdə. Xahiş edirik bu uşağa köməkli eləsinlər, bu ailəyə köməkli eləsinlər. Aydındır, təşəkkür edirik. Siz nə deyə bilərsiniz? Təqdim edin özünüzü. İsmail Ərəylə, İsmail Ərəylə, Şankəndlə, qonşuyuq deyik bunların. Valla bunların vəziyyəti çox ağır deyik. Qonşular saxlayıb, hesab edək ki, qonşular saxlayıb bunları. Bayram günündə heç nələri yox deyilməyə. Qonşular hərəsi, qabı yemək, bitki, körə getirib verirlər, dolanırlar da. Uşağın səsi də ki, səhərdən axşamınca elə bil qulağımızda da çətindir, çox çətindir bunların vəziyyəti. Prezidentimiz sağ olsun. İnşallah biz onun səs verəcəyəm. Çünki kənd prezidentə səs verir. Bizi səhərdən axşamınca axır, qoruyur bizi hər şeydən. Nə deyə valla, köməkli eləsin də, hamısı köməkli eləsin, bunlar da bir yana çıxsın. Ananın vəziyyəti bu, balanın vəziyyəti bu, göz qabağında deyək. Allah yardımcısı olsun, Allah kömək olsun, prezidentimizin canı sağ olsun, həmişə bizi qorusun da, nə deyək, sağ olun. Bax, siz burada yaşıyorsunuz, elə mi? Bura sizin zirzəminiz deyil ki, yaşayış yeriniz buradır, elə mi? Bəli, biz burada, uçub deyənim, burada durmuyor. Burada yaşıyorsunuz? Oxurum yuxarıda yaşamalı. Bəs burada necə yatırsınız? Burada bax. Orada bax. Üçünüz de orada yatırsınız? Yox. Gelir, ikisi buralarda yatır, uşağınlarım orada yatır. Qorxuruq da yuxarı orada. Bəli, qəzalı vəziyyətdədir ev, yəni nəsə baş verərsə... Ailənin... Yeməyimizi burada edirik, çayımızı burada edirik. Həmən bu peç. Peçimiz də budur, amma yağmur da, odun yağmur. Salam, salam. Baxın, hörmətli izləyicilər, xahiş edirik. Bəyənin, paylaşın. Dövlət qurumlarına biz də buradan səslənirik kanalımız adından. Bu ailənin imkanı olmayıb, yəni bunlara bir yol göstərən olmayıb. Yəni bu ailə dövlət qurumlarına müraciət etməyib. Desək ki, baş verənlər dövlət qurumlarının səhlənkarlığı uzubatındandır, ədalətsizlik olardı. Yəni bu ailə heç bir dövlət qurumuna müraciət etməyib, ona görə ki, kəndin icra nümayəndəsi, kəndin bələdiyyə sədri bu ailəni yönləndirməyib. Bu ailənin hazırda yaşadığı belə çətin həyat şəraitini rayon rəhbərliyinin və digər əlaqədar qurumların
diqqətinə çatdırmayıb. Öz işlərindən məsuliyyətsiz yanaşıblar. İcra nümayəndəsi Elşad müəllim və bələdiyyə sədri Şəmistan Xıdırov. Bu adamların səhlənkarlığı ucbatından bu ailə bu vəziyyətdədir və bu ailənin necə yaşadığı haqqında dövlət qurumlarının məlumatı yoxdur. 21-ci əsrdə belə bir vəziyyətdə ailənin yaşaması bu Azərbaycan dövlətinə, Azərbaycanın hazırki mövqeyinə çox zidd bir hərəkətdir. Ona görə də burada çox acıdır. Torpaq üzərində fikir verirsinizmi? Burada insan nə dərd desən tapar. Xəstə bir uşaqla. Bəli. Belə bir vəziyyətdə torpaq üstündə bir yatacaqda ana bala burada yatır xəstə ana ilə. Həyat yoldaşı isə bax gördüyünüz, bax burada Mitil Sərib burada yatır. Əgər buna yaşamaq deyilirsə. Hətta insanlar çölə bayra gedəndə, belə deyək də, istirahətə, turizm üçün gedəndə belə yerlərdən də təmiz yerlərdə istirahət edirlər. Yəni ailə gör nə cür vəziyyətdə yaşayır neft qaz ölkəsində. Siz qonşusunuz. Qonşuyuq. Ha, buyurun, təqdim edin özünüzü. Siz nə deyə bilərsiniz? Allah haqqı, bax elə pis vəziyyətdə yaşayırlar. Adınızı familiyanızı. Gülara Tağıyeva Gülara. Bax Allah çox pis vəziyyətdə. O qonşu yemək gətirir, bu qonşu çörək gətirir. Belə çox acınacaqlı vəziyyətdədirlər. O uşağın səsi, gözü görmür, hirslənir. Səsi düşür buralarla bir. Adam ürəyi də ağrıyır ki, belə uşağı da saxlamaq olar. Çox pis vəziyyətdədirlər. Çox kömək eləsin, Allah dövlətimizin canını sağ eləsin, bunlara bir şərait eləsin, evlərini, eşiklərini. O uşağın əsas birinci növbədə o uşağın gözüdür. Əsas, hələ o sünnətdənməyib, inanırsınız. Onun hələ sizə bizi bağışlar, onun sünnətə hələ olunmayıb. O boyda iri uşağın sünnəti olunmayıb. Ailənin heç bir yerdən gəlir yox. Heç bir yerdən, bax Allah haqqı, nə pensiya alırlar, nə bir şey, heç bir yerdə. Bir xəstə anadı, onda oğlu götürüb aparıb malikiyə. Bax burdaca qalırlar. Qonşu, bax bu qonşu verir, o qonşu verir. Çörək, nə bilim əlinə keçən pendir, nə bilim nə əlinə keçəni verirlər. Onlar onunla dolanır. Bir insan, özləri də heç bir əvvamdır da şikayət eləyə bilmirlər ki, gedərə şikayət eləyərlər ki, 3 ildə müharibədə olubdur 93-ün. Həyat yoldaşı. Həyat yoldaşı. Sizin həyat yoldaşınız müharibədə olub. Bəli. Birinci Qarabağ müharibəsi iştirakçısı. Bəli, bəli. 3 il. 3 il. Bax, hörmətli izləyicilər, Qarabağ müharibəsinin iştirakçısı, həyat yoldaşı. Adın familiyasını deyin, həyat yoldaşınızın. Məmmədov Rüfət. Ailə başçısı, birinci Qarabağ müharibəsində 3 il döyüşüb. Bax, sənə qurbanım, onun hələ sənəti də yoxdur. İnanırsan, yaş qazı yoxdur. Uşağın heç bir sənəti. Uşağın heç bir sənəti yoxdur. Ana əvdam, ata əvdam. Çıxardan yox. Nənə də bir xəstə nənədir. Bax, Allah haqqı. O elə burada gəlir, beləcə yerdə. Harada yatsın bunların yanında? Xəstələnir, o da eləcə çıxır, gedir, uşaq gəlir, aparır. Bax, belə heç bir imkanları belə yoxdur ki, deyəsən, bir tərəfdən imkanları var. Bu bax Allah bax bu məhlənin qonşuların hamısı ona produkt gətirir. Qurbanlıqda bax hamını gətirir. İndi insaf olanlar, insaf olmayanlar da heç deyilməsin, burada heç adam yaşamır. Sizə qurban olun. Bax onun heç olmasa birinci növbədə gözünü o uşağın. Elə birinci, ikinci növbədə də onun sünnət olunsun. 14, 12, 13, 14 yaşı var. 17 yaşı. Hələ 17 yaşı. Bax belə də yerdə yaşayırlar. Allah haqqı. Bax mən nə deyim ki, nə deyim qonşuları. Adamın yazdığı yer. Bir yerdə demirəm, bir Məmməd gətirmirlər. Nəzir verən gətirər, hərə verir o uşağa görə. Bax, bir dənə o uşağa görə, Allah haqqı. Bax, yenə siz özünüz də deyin, ömrü uzun olsun prezidentimizin, icra hakimimizin, kömək versinlər, buna bir şərait eləsinlər. Bax, sizin bəs niyə icra nümayəndəsi? Bax, sənədsiz insan yaşayır ərazidə. Sənədsiz. Bax, icra nümayəndəsi, bələdiyyə sədri niyə baxmır? Bax, bu məsələlərlə niyə maraqlanmır? O nənə xəstə nənə gedir. Neçə dəfə dalacaq gedir, deyirlər, uşağı gətir. Uşağı da aparmaq olmur axı. Özünü cırıq-cırıq eləyir. Uşaq insan da, görsən nədən uşaqdır? Əsəbi uşaqdır. Maşına minməyə eləmsən, qorxur. Qorxur hər şeydən. Nə deyirəm də? Bax, anada belə. Mən də zulüm çəkirəm, valla. Mən ortada qalmışam. Vallahi. Yoldaşınız da xəstədir, hazırda. Xəstədir, hanı üç günüdür, yoldaş. Hanı da özü. Saymaz, saymaz. Oduna gedir. Dedi, oduna gedirəm. Bax, bir tikə nə qazları var, nə odunlar. Allah qələ çıx qapını çək. Gedir çırpı yığır, gətir arabada. Allah qələ arabasında gətirir, ondan dolanır. Yine xəstədir, də xəstədir. Əri görəsən, baxasan, nətəl qalasan. Ələ, bak, bir belə boyu var, ölü kibin.
İçki düşkünüdür. O kadar ki çıktı da baktığında içi yanık. Aydındır. Komşuları yine dinleyek. Ha, o da oradaki komşular. Hamsı komşulardı. Bak öyle uzak bakan yok. Burada olanlar hamsı komşularsınız da her biriniz. Ben. Buyurun. Neyse söz demek isteyen. Deda sen de şu yaşını yaşını kömehli. Yani başımız budur. Közümüzün ömrünü hamınız buna kömehli. Şehitlerimizi rahmet eylesin. Gazilerimizin Allah'ını sağ eylesin. Bizi kömehli eylesinler. Komşudan gelen payı şey bereket Esas sosyal ancak kömehli. Sağ olsun yaxın uşağın bəziyyatını görür, uşaq bəzi görür, bəzi yaxdardır. Uşaq görür, Allah'ın səsi düzgə bizim evimiz oldu. Səsi düz gəlir ora, bir dəqiqə uşağın səsi kəsildi. Yani ki, ən çox köməklik buna lazımdır. Bu da qazı anası. Qazı anası sizdir. Bəli, o mənim oğlumdur, deyil. Yürəyə ağır, Allah uşağın səsini eşidir, o qazı yürəyə ağır, deyil. Heç nə eləmən, onu elə. Çox pis vəziyyətdədirlər, belə dolanışıqları, yani necə... Elə buranı çək, bu da qarşı indi ikinci mərtəbələrdir, bura bax. Buna heç bir köməkli olunmur. Açıq. Yani ki, buna... Çıxaq oranı da, oranı da çıxıb çəkmələr da çıxıb oranı. Çəkmişik qırışanı, hər şey, evin damını çəkmişik. Qoy buranı da çəkək ki, birdən ola bilsin dövlət qurumlarından hansısa. Olur da belə, ki yaşamaq mümkündür. Yağdısa yağış, hamısı. Bak, hamısı bu vəziyyətdədir. Hamısı uçubdur. Uçduğuna görə... Bunu qoyublar ki, uçaq yıxılmasın içində. Görürsün. Hamısı qırıqdır. Yağan yağışı evin içində yağır. Elə göyən baxanda biləcəklər də yağan yağış tökülür evin içində. Ona görə badvalda qalırlar da, qurun yerinə. Hər yerdən damlar. İçəri evlər hamısı polu. Polu zadı yox. Yoxdur. Ona görə... Ona görə... Aydındır. Aydındır. Kiməyə yerləri yoxdur, kimə bilmirlər. Nə zaman babadır? Sənət düzəl, gör ona sənət düzəl. Bax, gör, gedir, durur, burada durmur. Sənət düzəltsinlər. Hörmətli izləyicilər, biz bugünkü reportajı yekunlaşdırırıq. İsmail rayonu Ruşan kəndində oldu. Kənd əhalisi, bax bura, qonşular yığışaraq həmin bu ailənin vəziyyətini bizim diqqətimizə çatdırdılar. Çox, doğrudan da çox acınacaqlı bir vəziyyətdə yaşayır ailə. Yaşadığı mənzil, bax mənzil demək mümkünsə əgər bura. Bax, bu vəziyyətdir, torpağın üstündə yaşayırlar. Biz buradan dövlət qurumlarına səslənirik. İsmail rayon icra hakimiyyətinə səslənirik və digər əlaqədar qurumlara səslənirik ki, təcili şəkildə bu ailə ilə bağlı tədbir görsünlər, ona kömək etsinlər. Bax, xəstə uşağı görürsüz, söhbət bax bu uşaqdan gedir. Anadan gəlmə gözləri, gözlərində problem var, görmür. Və ancaq deyirlər, ehtimal var ki, əgər müalicə olunarsa, qismən də olsa onun görməsi bərpa oluna bilər. Və ətraflı şəkildə bizə ailənin vəziyyətini, qonşular və ailənin xanımı təsvir etdi və biz də onları lentə aldıq. Xarş edirik, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Sizlərin də nə şikayətiniz varsa, bizim WhatsApp xidmətimizə müraciət edərək öz fikirlərinizi diqqətimizə çatdıra bilərik. Sağ olun, sağlıqla qalın.